Demək, üzgüçülükdən keçmişəm zala, məşq edirəm, trenajor zalda. Maraqlısı bilirsiniz nədir? İsveçrədə siqaretin bir paçkası haradasa 9 avro, 10 avrodur. Amma trenajor zalının bir günü, istəyirsən səhər yer, axşam saat 11-ə qədər 1 avroyadır. İnsanların sağlamlığına İsveçrədə belə dəyər verirlər. Günü 1 avroya, zalın da ki, uzu bucağı yoxdur. Hansı aparatdan sisan var, məşqələ getsin. Mən dalğantərin tərsindəyəm, məzahirlik edirəm. Sağlam bədəndə sağlam ruh prinsipi. Məzahir, qadan alın məzahir. Qadan alın, ay məzahir, məzahir. Cavanlığın harada qaldı, ay məzahir. Qadan alın, oh! Məzahir, sən özümürüm. Cavan vaxtı. Mən elə gəl ki, cavanlığın qaldı.